Ayşe, Tirsa bunun 100% hayırlı olacak. Elbette, 1000000%. Satan adam dedi ki 100% Erkayner. Ayşe, indi biz bunu belə hazırlayırıq. Bəs kıza necə içirdəcəyik? O her şeyi içən deyil axı. Her şey içir, ne içmir? Canını dalaram mən onun. Necə içirdəcəksən? Fikirləşmişəm ki, bu her yeməkdən sonra özünə təbii bitkilərdən çay dəmləyir axı. Düzdür. Mən də onu güdərəm. Onun çayını bundan dəyişərəm. Söv. Ayşe, bunun qoxusu gəlir. Birdən hiss eləyər. Aha. Nə qoxur ki? Gül kimi. Tərtəmiz bitki daha boz. Burnumu getdim. Yavaş. Yavaş görüm. Ayşe, indi bunu gündə neçə dəfə verəcəyik ona? Neçə dəfə nədir? Bir dəfə xala, bir dəfə verəcəm. Ondan da məsələ bitdi, getdi. Doğrudan? Hə. Nə yaxşı. Of, canımız qutarar bu kimi aslan.